Toy nişan mərasimlərinin keçirilməsi zamanı monitoring tədbirləri aparılacaq. Aktanın şöbə müdiri Əkbər Əliyev toy mərasimlərinin keçirilməsi şərtlərindən danışarkən belə deyib və bildirib ki, monitoring çərçivəsində operativ qərargahın müəyyənləşdirdiyi qərarlar yerində qiymətləndiriləcək. Qoyulan epidemik tələblərin pozulması halında isə inzibati tədbirlər həyata keçiriləcək. Covid pasportuna malik olub olmaması, onların qoruyucu vasitələrdən istifadə edib etməməsi, müəssisənin özünün əks epidemik tədbirlərlə əlaqədar olaraq gördüyü fəaliyyət, gördüyü işlər əməkdaşlar tərəfindən, əməkdaşlarımız tərəfindən monitoringi həyata keçiriləcək. Şənlik keçirilərkən əslində belə deyək ki, məsuliyyəti həm şənlik keçirən toy mərasimi, şənlik keçirən şəxslər, həmçinin də ictimai yaşam müəssisəsinin rəhbərləri daşıyırlar. Odur ki, bu yoluxmaların azalmasına sözsüz ki, effektiv şəkildə azalmasına səbəb ölkəmizdə aparılan əks epidemik tədbirlər, həmçinin də əsas peyvətləmə prosesidir. Ona görə də buradan həm sahibkarlı subyektlərinə, həmçinin də şənlik keçirəcək şəxslərə müraciət edərək bildirmək istəyirik ki, qoyulan tələblərə ciddi şəkildə riayət etməlidirlər ki, gələcəkdə növbəti yumuşalmalar, növbəti açılışlara nail ola bilək. We'll be right back.